Amerikan səsinin efirində Bayram İskəndərovdur. Günün əsas xəbərləri. NATO liderlərinin samiti baş tutub. Ordıya dəstəy yürüşü ilə bağlı hədsədlənlər hökm oxunub. İsraildə yenə hükmətişə başladı. İndi isə daha ətraflı. 14-də Bruseldə NATO liderlərinin samiti baş dır. ABŞ prezidenti Joe Biden də daxil olmaqla liderlər Alyansın konsepsiyasının yenidən nəzərdən keçirib. Samit iştirakçılarının yekun açıqlamasına görə NATO liderləri hər istiqamətdə bütün təhdidlərə qarşı kollektiv müdafiəni gücləndirmək barədə razılığa gəlib. Baş katib Jens Stoltenberg <laughs> ittifaq üzvlərinin təşkilatın üç büdcəsinin hamısına ortaqlıq maliyanı artırmağı qəbul etdiklərini açıqladı. Federaliyanın da stolun bel müttəfiqləri mövcud büdcələrə ciddi də olsa daha çox pul yatırmağa dəvət etmişdi. Mövcud sistemə görə hər hökumət öz hərbi əməliyyatları üçün ödəniş edir. Müttəfiqlərin birgə bəyanatında ilk dəfə üçün ittifaq üçün sistemdən çağırış olduğu da qeyd edilir. Buna əlavə açıqlamada NATO-nun iqlim dəyişikliyi probleminə uyğunlaşması lazım olduğu bildirilir. İttifaq həmçinin Rusiyaya çağırış edərək bildirib ki, Abşev və Çexxanı dost olmayan ölkələr siyəsindən çıxarmalıdır. Punalova və NATO Rusiyanın aqressiv hərəkətlərini pisləyir. Liderlər bəyan edir ki, Moskva beynəlxalq qanunlara riayət etmədiksə, Alyansla Rusiya arasında normal münasibətlərdən söhbət gedə bilməz. NATO-nun Brüsseldə keçirilmiş 1 günlük sammitin ardınca verilən birgə bəyanamədə daha sonra deyildi ki, Rusiyanın aqressiv hərəkətləri Avraatlantika təhlükəsizliyinə təhdid təşkil edir. NATO-nun baş katibi Jens Stoltenberg deyib ki, NATO ilə Rusiya arasında münasibətlər Qərblə SSR arasındakı soyuq müharibənin sonundan bəri ən aşağı səviyyədədir. Sənəddə qeyd olunur ki, Rusiya hərbi gücrlətini çox şaxəli genişləndirir, daha sərt mövqeyə tutur, yeni hərbi qabiliyyətlər kəsb edir və NATO sərhədləri boyunca da daxil olmaqla təxribatçı fəaliyyətlər göstərir. Rusiyanın nüvə strategiyası və nüvə silahları sistemini modernizasiya etməsi, onu şaxəlləndirərək genişləndirməsi, eyni zamanda qeyri-strateji nüvə silahlarını keyfiyyət və kəmiyyətə artırması onun strateji təhdid məqsədi ilə daha aqressiv hərəkətlər etməsi təhlükə yaradır. NATO müttəfiqləri hələ belə Moskvanın hibrid hərəkətlərini, geniş dezinformasiya kampaniyalarını, ziyanlı kiber fəaliyyətlərini və NATO üzvü olan ölkələrin seçkilərinə müdaxilə cəhdlərini pisləyir. NATO liderləri bildirib ki, Alyans bütün bunlara özünün çəkindirici məhdudiyyəti qabiliyyətini artırmaqla cavab verəcək. Şimali Alyans hələ özünün Rusiya ilə həmsərhəd şərq cinahında hərbi gücünü artırmaqda davam edəcəyini bildirib. Bəyanatnamədə də deyilir ki, NATO Rusiya ilə qarşıdurma axtarmır və ona heç bir təhlükə yaratmır. Baş şatib Solomon Berqin sözlərinə görə, NATO Rusiya ilə dialoqu davam etdirəcək. Laçnə eyni zamanda onun aqressiv hərəkətlərini dəf etmək üçün özünün müdafiə potensialını yüksəldəcək. Baş şatib həmçinin əlavə edib ki, hazırkı vəziyyət NATO üçün həll edicidir və onun tarixində yeni səhifədir. NATO liderləri eyni zamanda Çini sistematik problem elan ediblər. Lakin NATO-nun bu dəfəki sammitində Gürcüstan və Ukraynanın üzvlük perspektivləri müzakirə olunmayıb. Buna baxmayaraq, Alyans bu iki ölkəyə dəstək verəcəyini bildirib. Vətəndaşlar bağçada ordu dəstəyi məqsədi ilə keçirilən yürüşdə iştirak edənlərin 12 nəfərin son məhkəmə iclası keçirilib. İyun 14-də başlanan iclasda hökm oxunub. İyun 14-də ordu dəstəyi məqsədi ilə keçirilən yürüşlə bağlı həbs edilən 12 nəfərin son məhkəmə prosesi keçirilib. Məhkəmənin qərarı ilə Azərbaycan Xalq Cəfəsi partiyasının rəyəsət heyətinin üzvü Məmməd İbrahim 3 il 6 ay sınaq müddəti olmaqla 4 il 1 ay 17 gün, digər rəyəsət heyətinin üzvləri Fuad Qəhrəmanlı 3 il 6 ay sınaq müddəti olmaqla 4 il 1 ay 13 gün, Bəxtiyar İmanov və Ayaz Məhərməliyə isə 3 il sınaq müddətində olmaqla 3 il 7 ay 13 gün şərti cəza təyin olunub. Bütün sübutların araşdırılması prosesində şahid ifadələrində O video sujetlərə baxılması nəticəsində ortuya çıxan faktlar məhkəmə tərəfindən nəzərə alınmayıb və məhkəmə prosesinin gedişi ilə bağlı biz dəfələrlə sizinlə öz fikirlərimizi bölüşmüşük və aydın oldu ki, istər şahid ifadələrində, istər dediyim kimi video sujetlərə baxışda, istər o ekspert rəylərinin araşdırılmasında və digər nyuansların araşdırılmasında aydın oldu ki, ortada hər hansı cinayət tərkibi yoxdur. Sadəcə olaraq siyasi sifariş əsasında siyasi müxalifəti zəiflətmək üçün siyasi müxalifətə qarşı repressiya həyata keçirib, Azərbaycan ictimaiyyətində qorxu yaratmaq üçün belə bir ittiham hökmü irəli sürülüb, belə bir qram əsasında cinayət işi başlanılıbdı və çox təəssüf ki, məhkəmə bütün ittiham hökmünü demək olar ki, köçürərək onun əsasında hökm çıxardı. Digər 8 nəfərə isə 2 il 6 ay sınaq müddəti olmaqla 2 il 7 ay şərti cəza təyin olunub. 21 gün ərzində apellyasiya şikayəti olmasa, apellyasiya şikayəti olmasa, o hökm qüvvəyəminir və biləciklər çıxarılır. Ay hə, apellyasiya şikayəti olsa, hökm qüvvəyə apellyasiya qərarından sonra biləcə, ona görə də apellyasiya məhkəməsindən sonra bu biləciklər çıxarılacaq. Belə də hələ ki, yəni şahid əgər mə ilə gəlsə, ki, vəkillərlə öyrənərik biz. Əgər prokurorluq tərəfdən olmasa, yəqin ki, onda çıxarılacaq. Çünki bizim şahidliyimiz o bilərzin qalmasından əlaqədar deyil, bizim şahidliyimiz daha da işimizin yükləşdirilməsi ilə əlaqəlidir. Ona görə də bilərziklər mə ilə gəlir ki, səhətdən biz vəkillərlə məsləhəşib səhətdən çıxarılmalıdır. Ordaya dəstəy yürüşi ilə əlaqədar həbs edilən 37 nəfərin barəsində ev dustaqlığı qətimkən tədbiri tətbiq edilir və hər biri elektron bilərzik taxır. İyunun 14-də İsrailin yeni baş naziri Naftali Bennett vəzifəsinin icrasına başlayıb. İsrail parlamenti bir gün əvvəl onun hökumətini cüzi səs fərqi ilə təsdiqləyib. Beləliklə Benyamin Netanyahu 12 il tutduğu vəzifədən gedib. Bennett İyunun 13-ündə axşam baş nazir kimi and içib. Bu gün səhər hökumətin 27 üzvünü Yeruşalimdə prezident Reuven Rivlinə təqdim edib. Kabinet üzvləri daha sonra yeni nazir təyinatları aparıb, heyətlə görüşüblər. 49 yaşlı texnologiya milyonçusu və xüsusi qüvələrin keçmiş komandiri Bennett Ultra millətçi yamin partiyasına başçılıq edir. Mərkəzi keç adi partiyasının lideri Yair Lapid Bennettlə alyans yaratmağa razılaşıb. Alyansa sağ qanad, sol qanad, mərkəzi və Ərəb partiyaları daxildir. Hökumət bölgüsü sazişinə görə Bennett 2023-cü ilin sentyabrınadək baş nazir olacaq. Bundan əvvəl İsrail parlamentinə yeni baş nazir Bennett dəfələrlə tənqidlərə məruz qalmışdı və bir neçə radikal mövqeydə olan Knesset üzvü platatdan çıxarılmışdı. Bennett ona səs vermənlər də daxil olmaqla bütün İsraillilərin baş naziri olacağını deyib və İsrailin ərəb vətəndaşları ilə yeni bir səhifə açacağına söz verib. Bennettin 8 partiyadan ibarət koalisisi Yahudi dövləti tarixində ilk dəfədir bir ərəb partiyası ramında daxildir. Ərəb vətəndaşlar İsrail əhalisinin 20%-ni təşkil edir və daimi ayrı seçkilərə məruz qaldıqlarını bildirirlər. Bennett andicəndən sonra ABŞ prezidenti Joe Biden deyib ki, ölkəsi İsrailin təhlükəsinin tərəddüdsüz dəstəkləyir və Vaşinqton Bennett hökuməti ilə işləməyə tam sadiqdir. Digər ölkə liderləri də Bennetti İsrailin 13-cü baş naziri olması münasibəti ilə təbrik edib. Baş nazir Bennyamin Netanyahu'nun rəsmi olaraq istifası Təlaviv küçələrində köpük və konfeti ilə qeyd olunub. Burdaşların çoxu Netanyahu qarşı aylardır nümayişlər keçirib və onun məğlubiyyətini qələbə kimi qəbul ediblər. İran da prezidentliyə namizədlərin Türkiyəzmasına verdiyi vədlər medianın gündəmində geniş yer alır. Onlar bu vədlərlə Azərbaycan və digər vilayətlərdə yaşayan türk səssizlərinin diqqətini cəlb etmək istəyir. Mərcan Mehrəlzadə və Əbdülnasir Himmətli başda olmaqla İranın prezidentliyə namizədlər Azərbaycan və digər vilayətlərdə yaşanan türk seçicilərinin diqqətini cəlb etmək üçün müxtəlif vədlər ilə işləməyə davam edir. Əsasən Həmadanın türklərindən olan mütədid siyasətçi Əbdülnasir Himmətli keçən bir neçə gün ərzində Şərqi Azərbaycan, Qərbi Azərbaycan və Ərdəbil vilayətlərinin telekanallarında yayımlanan söhbətlərində türk dilinin tədrisilə əlaqədar vədlər səsləndirib. İran Mərkəzi Bankının keçmiş sədri həmçinin həmin vilayətlərdə iqtisadiyyatın inkişafı, Türkiyə və Azərbaycan Respublikası ilə ticarət əlaqələrinin genişlənməsi və Urmiya gölünün zəngləndirilməsi yönündə fəaliyyət göstərəcəyini irəli sürüb. Əslində İran Azərbaycanın Marağa şəhərindən olan və ixtilahi siyasətçi kimi tanınan Məhsim Mehrəzadə isə şənbə günü Qərbi Azərbaycan vilayətlərinin telekanallarında yayımlanan söhbətlərində prezident seçildiyi təqdirdə 2013-cü ildən bəri gündəmdə olan türk dili qurumuna təsir edəcəyini söz verib. Türk dili qurumu vədini ilk dəfə prezident Həsən Ruhani 2013-cü ildə seçki kampaniyalarında gündəmə gətirmişdi. Bu və digər vədlərini yerinə yetirməyən Ruhani Təbriz və Urmiya kimi şəhərləri səfərləri zamanı seçicilərin tənqidi ilə qarşılaşıb. Mehrəizadə Qərbi Azərbaycan telekanalında Türk dilində təhsil və tədris hüququnun tanınması, Türkiyəiyalıların yüksək vəzifələrə gətirilməsi, habelə Qərbi Azərbaycan vilayətində İran-Türkiyə və Azərbaycan arasında ortaq bazar yaradılması haqqında vədlər verir. Cəsin həftələrdə keçirilən debatlarda namizədlərin dəfələrlə türkizmasından səssizləməsi və bəzi namizədlərin bir neçə kəlmə türkçə danışması hələ də İran mediası və siyasi mühitlərində müzakirə mövzusu olmaqda davam edir. Bu gün dünyaya baxdıqsa çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin əfrindən mən Bayram İscəndərov sizə sağollaşıram. Hələlik.